Qan dalğa görmədi. Gəlsin bir şeir inşallah. O da hədiyəsi var, şeirlə gəlsə. O çıxış edəsin. Ondan sonra qardaşlar. İnşallah. Mən də hamınızı salamlayıram. Əlbəmə qardaşlarımdan özür istəyirəm. Allah'ın növbəsini özür deyəsən. Hətə söz verdiyim üçün. Çox sağ olun. Həcini həm ad günü münasibəti ilə təbrik edirəm, həm də bu günlər ki, Qədirxum ərəfəsidir. Qədirxum bayramı qeyd olunan günlərdir. Bütün müsəlmanları təbrik edirəm. Allah imanınızı şamil eləsin. Məndə şiir tənqididir, yəni rədif cəmdədir. İnşallah buradakıların heç birinə də aid eləmirəm, heç kim də özünü götürməsin. Rədif cəmdi, yəni siz özünüzə bak. Alim aləm nurudur. Alim aləm nurudur, nura yetiş, divanə. Qərq olar zülmətə kim, nura qalar bir bicanə. Aləmin nurunu difa eləmək bir yanə. Əlimizlə aparıb zalimə təslim edərik. Belə möminliyi yarəb sənə təqdim edərik. Neçə üz bizdə var Allah, üzə hətta durarıq. Neçə üz bizdə var Allah, üzə hətta durarıq. Şəhidin yas günü toy məclisi şənliyi qurarıq. Şühəda ustadı, şühəda məktəbi ustadına qandal vurarıq. Qurarıq məhkəmələr, şahidi hakim edərik. Belə möminliyi yarəb sənə təqdim edərik. Atarıq məhbəsə ustadı maraqlanmarıq et. Aparıq məhbəsə ustadı maraqlanmarıq et. Yayılar zindana fəryadı maraqlanmarıq et. Nə yiyir məhbusun övladı maraqlanmarıq et. İnşallah düzələrlə işi daim edərik. Belə möminliyi yarəb sənə təqdim edərik. Öldürüb aləmin alimlərini ağlayarıq. Öldürüb aləmin alimlərini ağlayarıq. Dəyərin anlamadan üstünü torpaqlayarıq. Əsr-i ruhani danışda ağzın bağlayarıq. İblisin ustadın İslamı müəllim edərik. Belə möminliyi ya Rəb sənə təqdim edərik. Biz ilahi əqli şəhvətə təhkim edərik. Nəyə baş əymədidirsə ona təzim edərik. Bizə şeytan nə gərək, biz ona təlim edərik. Bizə kim sərf eləyirsə onu alim edərik. Belə möminliyi ya Rəb sənə təqdim edərik. Belə möminliyi ya Rəb sənə təqdim edərik. Allah köməyiniz olsun. Həzir bir daha təbrik edirəm. İnşallah buradakıların hamısının nəzərində bir neçə məhbuslar var. Gələn Qədirxum bayramını onların arxasında keçirək inşallah.